Azərbaycanın ilk qanunu oğrularından olan Lotu Hekmətin 1995-ci ildə baş tutan toy mərasimi vaxtilə Azərbaycanın ən məşhur sənət nümayəndələrinin çıxışı ilə yadda qalıb. Ölkə TV xəbər verir ki, Hekmətin toyunda iştirak edən məşhurlar arasında ən diqqət çəkən şəxs Musa Musayev olub. O zaman hələ gitara ifaçısı kimi fəaliyyət göstərən Husanın Hikmətin toyundakı kadrlarına təqdim edirik. Qeyd edək ki, sözü gedən toy məclisində ağır xəstəlikdən dünyasını dəyişən mərhum xalq artisti Axarxan Abdullayev və 2 il öncə qəfild ölüb xəbəri ilə sənət cəmiyyətini hüznə qərq edən klarnet ifaçısı Zahid Sabirabadlı da iştirak ediblər. Bakısumqay şossesinin metronun 20 Yanvar stansiyası istiqamətində avtomobil yanıb. Bakı Nəqliyyat Agentliyindən verilən məlumata görə, hazırda qeyd edilən yolda sıxlıq müşahidə olunur. Əlavə məlumat veriləcək.